Xıraqədin Cabborov Saatlı rayonunda eləmədiyi ədalətsiz yolunu şəxsən mənim özümü bir gün evladım xəstə olan bir vaxtda həmin bu Xıraqədin Cabborov otağa məni çağırdı, dedi səni bu hökumətdə elə bir şərə salacam, ömrü boyu fikirləşmə ki bu hökumətdə sən nəyəsə nail olasan. Yəni get bir dənə yerdənə yolu var, ya özü intihar elə, ya özü as, ya da suyun eşitdiyimə görə yanında qal, özü asla canı qutar. Kanalımıza müraciət edən Saatlı rayon sakini Sabit Mirzayev bildirir ki, rayonda məmur özbaşınalığı hökm sürür. İddia edir ki, xüsusən rayon icra başçısı Siracəddin Cabbarov vətəndaşların şikayətlərini nəzərə almayaraq öz istədiyini edir. Vətəndaş icra başçısının onu təhdid etdiyini də vurğuluyor. O, kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu məsələnin diqqətə alınmasını və rayon icra başçısı haqqında araşdırma aparılmasını xahiş edir. Mən bu günləri Saatlı rayonundan bir neçə şikayətlər var ki, onu etməyə də məqsədim odur ki, o gün bir kadra mən yaxından fikir verdim. Xıraqəddin Cabbarov deyir, mən hər həftənin 4-cü günü qəbullar aparılam, nə bilim, nə inirəm. Xıraqəddin Cabbarov Saatlı rayonunda işləyəndə, bizi Saatlı rayonu 60-dı, 2-3 dənə tifeylinin üstünə, o tifeylin də biri İlham Quleyev idi. Bu adamı nə qəbullarda tapmaq olmuyordu, bu adam ancaq təxribat əməllərlə məşğul idi. Bu Xıraqəddin Cabbarov Saatlı rayonunda eləmədiyi ədalətsiz yolunu, şəxsən mənim özümü bir gün, evladım xəstə olan bir vaxtda, həmin bu Xıraqəddin Cabbarov otağa məni çağırdı, dedi səni bu hökumətdə elə bir şərə salacam, ömrü boyu fikirləşmə ki bu hökumətdə sən nəyəsə nail olasan. Yəni get bir dənə yerdənə yolu var, ya özü intihar elə, ya özü as, ya da suyun eşitdiyimə görə yanında qal, özü asla canı qutar. Sən heç sada nail olmayasın. Yəni bu Xıraqəddinin belə ədalətsiz, təxribat əməlləri, Xıraqəddin hiss olub, sındırıb orada üstümə cubu, mənim üçün əməkki təpi vurub. Xıraqəddin Saatlı rayonda tutdurmadığı, şərrəmədiyi adamlar olmayıb. Bu günlərdə cənab prezidentimiz deyir ki, ictimai nəzarət zəifdir, gücləşdirmək lazımdır. Mən də Saatlı rayondan xahiş edirəm, prezidentimə dəstək məqsədi ilə Saatlı rayondakı Xıraqəddin Cabbarovun dövründəki faktlar dəqiq araşdırılsın. Bax, korrupsiyaya müraciət edirsən, orada sürtülür. Prokurora müraciət edirsən, orada sürtülür. Bu Xıraqəddinin arxası kimsə bilmirəm, amma bizim bir dənə arxamız var. Göydə Allahımız, yerdə dövlət. Yəni, bizim də arxamız var. Mən cənab prezidentə 3 dəfə səs vermişdim ki, Xeyrin İlham Quleyevlə Xıraqəddin Cabbarov görsəyiz. Xıraqəddin Cabbarov Saatlı rayonda şəhid anasının mənim yanımda orada qulağım dibinə şillə vurub. Xıraqəddin Cabbarov Ağarəhimli kəndində Falah adlı şəhid bir kişinin evladı. Bax, onun ev oturuna durdu, ona ev tikilmədi. Su daşmayan yerlərdə, telmanketdə, daşqoda, dürcürbəzir yerlərdə Xıraqəddin Cabbarov rüşvət altında evlərdir ki, bunlar niyə araşdırılmır? Subsidiyalar, xahiş edirəm Saatlı rayonunda verilən subsidiyalarla bağlı. 2009-dan 2014-cü ili, 2020-ci illə, 2022-ci ilin müqayisəli təhlili ilə bağlı ərzə yazmışam, onu da üstü örtülür. Həmin Saatlı rayonda nə böyüməyib, nə balacalaşmayıb. Nə tər olur ki, kəndlərin içərisində ən balaca kənd, Qıraqlı kəndidir, ən böyük subsidiya Qıraqlı kəndinə yazılır. Yəni, Xıraqəddin Cabbarov Saatlı rayonda idarə müdürlərin hamısına hədə-qorxu gəlib.